sentyabr 28-də döyüşlərə qatılmışam və oktyabr 13-də Talışkənd Suqovşan istiqamətində gedən döyüşlərin müdafiəsində iştirak eləmişəm və ağır mərmi partlayışı nəticəsində yaralanmışam və bir gözümü itirmişəm. Bu döyüşdən sonra Cənab Prezident mənə cəsur döyüşçü və Suqovşan azad olmasına görə medalı təltif eləyib. Müalicədən sonra işsiz kimi məşğulluq filialında qeydiyyatdan keçdim və oradan da məni məşğulluq marafonuna yönləndirdilər. Məşğulluq marafonun çərçivəsində Asfar Qrup MNC məni işə götürdü. Buradan da şəhid ailələrinə, qazilərə və müharibə iştirakçılarına müraciət etmək istəyirəm ki, onlar da məşğulluq marafonundan qeydiyyatdan keçsinlər və işlə təmin olsunlar. Şəhid ailələrinin üzvləri, qazilər, vətən müharibə iştirakçılarını işlə təmin etmək məqsədi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən keçirilən məşğulluq marafonuna qoşulmağı biz Asfar Qrup şirkəti olaraq mənəvi borc bildik. Məşğulluq marafonunun xətti ilə bir nəfər qazimizi işlə təmin etmişik. Bundan sonra da məşğulluq marafonunun xətti ilə qazilərimiz üçün, vətən müharibəsi iştirakçıları üçün, şəhid ailələrinin üzvləri üçün yeni iş imkanlarının yaradılması və köməkçilik göstərilməsi üçün çalışacağıq. Fürsətdən istifadə edib digər şirkət rəhbərlərinə, sahibkarlara məşğulluq marafonuna qoşulmağı tövsiyə edirik.